Niderlandlı idmançı xeyriyyəçilik məqsədi ilə vəsait toplamaq üçün Amsterdamdan Kiyevə qaçmağa başlayıb. Bildirilib ki, idmançı 50 gün ərzində hər gün təxminən 50 kilometr qaçaraq 2500 kilometr məsafə qət etməyi planlaşdırır. O səfərə başlamazdan əvvəl Reuters agentliyinə açıqlamasında deyib ki, "Amsterdamdan Ukraynaya qaçmaqla mən insanların diqqətini cəlb edib çoxlu pul toplayacağımı ümid edirəm." qeyd edib ki, o sentyabrda Kiyevə çatmağı planlaşdırır.